dünyaca məşhur fast food şəbəkələrində E. coli bakteriyasının epidemiyası həyəcanı yaşanıb. Amerika Birləşmiş Ştatında bir çox insanın xəstələnməsinə və bir insanın ölümünə səbəb olan E. coli McDonald's-da başlayanda Pizza Hut, KFC və Burger King kimi bəzi fast food şəbəkələri də həyəcan təbliğini çalıb. Amerika Birləşmiş Ştatları xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri 10 ştatda ən azı 10 nəfərin McDonald's 4-də 1 funt hamburgerlərinin xəstələndiyi bildirilib. McDonald's açıqlamasında zəhərlənməyə səbəb olduğu güman edilən dilimlənmiş soğanların bir təchizatçı tərəfindən təmin edildiyini və xüsusi paylama mərkəzlərinə göndərildiyini bildirib. Hadisədən sonra digər fast food restoranları da bəzi menyularından soğanı çıxarıb. E. coli insan və heyvanların bağırsaqlarında yaşayan bakteriya qrupudur. Adətən zərərsiz olan bu bakteriyalar bəzi hallarda toksinlər çıxararaq ciddi sağlamlıq problemlərinə səbəb olur.